biz anam Azərbaycan. Şərqin ilk demokratik respublikası olan Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından 99 il ötür. Azərbaycan Xalq Cumhuriyyəti xalqımızın dövlətçilik salnaməsinin ən parlaq səhifələrindən birini təşkil edir. AXC-nin yaradılması və milli dövlət quruculuğunun bərqərar edilməsi xalqımızın suverenliyinin təmin olunmasında, tarixi yaddaşının formalaşmasında müstəsna əhəmiyyət kəsb etmişdir. Azərbaycan Demokratik Cumhuriyyətinin yaradılmasında və ona rəhbərlik edilməsində Məmməd Əmin Rəsulzadənin, Fətəli Xan Xoyskinin, Nəsif bəy Yusufbəylinin, Topçubaşovun, Xas Məmmədovun, Hacınskinin, Səməd bəy Mehmandarovun və başqalarının çox böyük rolu olmuşdur. Azərbaycan Xalq Cumhuriyyətinin yaranması ilə itirilmiş dövlətçiliyimizin bərpası reallaşdı. Eyni zamanda Azərbaycan Xalq Cumhuriyyətinin yaranması, xalqımızın tarixində ilk dəfə demokratik prinsiplər əsasında müstəqil Azərbaycan dövlətinin, hökumətinin yaranmasının əsasını qoydu. AXC ölkəmizin milli dövlətçilik tarixində mühüm rol oynamaqla 23 aylıq fəaliyyəti müddətində çox böyük işlər görmüş, iqtisadi, siyasi, sosial-mədəni islahatlara təkan vermişdir. Azərbaycan Xalq Cumhuriyyətinin müstəqil Azərbaycan Respublikasına verdiyi böyük töhfələrdən biri və bəlkə də ən əsası ondan ibarətdir ki, bütün şərq, müsəlman aləmində ilk dəfə Azərbaycanda demokratik üsul idarə prinsiplərinə əsaslanan dövlət, hökumət yaranmış. Beləliklə də Azərbaycanda həm müstəqilliyin, həm də demokratiyanın, demokratik dövlət üsul idarəsinin əsası qoyulmuşdur. Müasir Azərbaycan Respublikası Azərbaycan Xalq Cumhuriyyətinin varisidir. 1991-ci il oktyabrın 18-də qəbul edilmiş müstəqillik haqqında Konstitusiya aktında qeyd olunur ki, 1920-ci ildə itirilmiş müstəqilliyimiz bərpa olunur. Xalq Cumhuriyyətinin siyasi varisi olmaqla Azərbaycan Respublikası onun bayrağını, gerbini, himnini qəbul etmiş. Azərbaycan Xalq Cumhuriyyətinin qısa müddətli fəaliyyətinin zəngin ənənələrindən istifadə etmişdir. İstiqlal bəyannaməsinin elan edildiyi 1918-ci ilin 28 may tarixi hazırda Respublika günü kimi qeyd olunur. Ümummilli lider Heydər Əliyev 1998-ci ildə Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasının 80-ci il dönümü münasibəti ilə Azərbaycan xalqına müraciətində Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasından keçən dövrü 4 mərhələyə ayırmışdı. Birinci dövr 1918-1920-ci illər, Azərbaycan Xalq Cumhuriyyətinin fəaliyyət göstərdiyi illər. İkinci dövr 1920-1922-ci illər, Azərbaycan Sovet Sosialist Cumhuriyyətinin hakim olduğu illər. Üçüncü dövr 1922-1991-ci illər, Azərbaycanın totalitar rejim, kommunist ideologiyası şəraitində yaşadığı dövr. Azərbaycan Sovet Sosialist Cumhuriyyətinin ittifaqında başqa müttəfiq respublikalarla birgə fəaliyyət göstərdiyi dövrdür. Dördüncü dövr isə 1991-ci ilin sonundan, dekabrından başlayır. Sovetlər İttifaqının dağılması ilə əlaqədar Azərbaycanın dövlət müstəqilliyinin elan edilməsi günündən indiyə də keçən illərdir. Bugün Azərbaycan Respublikası, Azərbaycan Xalq Cumhuriyyətinin sədaqətli və layiqli varisi kimi 1918-1920-ci illərdə əsası qoyulmuş demokratiya, demokratik dövlət quruculuğu proseslərini sürətlə həyata keçirir və inkişaf etdirir. Azərbaycan Xalq Cumhuriyyətinin tariximizdəki yüksək yeri və onun qurucularının əvəzsiz xidmətləri hər bir azərbaycanlının qəlbində yaşayır və yaşayacaq. Dövlət başçısı İlham Əliyev 2017-ci il 16 may tarixində Azərbaycan Xalq Cumhuriyyətinin yaradılmasının 100 illik yubileyinin respublikamızda dövlət səviyyəsində geniş qeyd edilməsi haqqında sərəncam imzalamışdır.